10 avqust 2025-ci il. Mən Xəlilova Elza Sədyar qızı. Mübahisəli yerimizdəyik. Torpaq bizimdir. Şirinov Yadigar Şirinoğlu iddia qaldırır ki, mən ora gedib onların yerinə 800 dənə cibir təhmişəm, 40 dənə də qoz ağacı əkmişəm. Bunların hamısına mənə iddia qaldırıb ki, 65.000 manat pul ödəməlidir. Yaxşı, mən 65.000-i ödəyirəm. 15 ildir mənim yerimdən yığır. Məhsulu əkib, yığır, yeyir. Torpaq pulun hər il 65 manat mən ödəyirəm. İndi gəlin görəyim, burada 800 dənə agrotexniki qaydada deyil becərmişəm. 800 dənə ağac var, yoxdur. Baş tərəf yaşıl qalıb. Baş tərəf yaşıldır. Amma yarıdan bu yana bütün ağaçları qurudub. 18 zərgə ağac var. 18 zərgə ağacdan başa kimi sayanda hər zərgəsində 50 dənə ağac olmalıdır. 50 dənə ağaçdan 13 sırası, 13 dənə sıra 30 dənədən yoxdur hər başında. Ağaçlarını qoruyub yəni. Göyçay rayon sakini Elza Xəlilova Asta İmsas saytına müraciət edərək bildirir ki, 90-cı illərdə yaşamış olduğu Məlikkə kəndində ona da digər sakinlər kimi pay torpağı verilib. Bütün sənədlər onun və ailə üzvlərinin adınadır. O, şifahi razılaşma yolu ilə bu pay torpağını əkib becərmək üçün yaxın qohumu Yadigar Şirinova verib ki, oradan müəyyən gəlir əldə etsin və ailəyə də bu gəlirdən köməklik edilsin. Lakin illər keçməsinə baxmayaraq Yadigar Şirinov nə onlara 1 manat pul ödəyib, nə də ki, həmin pay torpağını geri qaytarmaq barədə fikirləşib. Yerdə qalan, xanıma qalan cəfa isə həmin pay torpağının vergilərini və digər xərclərini dövlətə ödəmək olub ki, bu qəbzlər də hamısı xanımdadır. Yadigar Şirinov kənd icra nümayəndəsi ilə əlbir olaraq torpağı mənimsəməyə çalışıb. Dəfələrlə torpağın sənədləri cırılıb, dəfələrlə məhv edilməyə çalışsa da, Elza Xəlilova həmin sənədləri əldə edib və Göyçay məhkəməsinə üç tutmağa məcbur olub. Lakin məhkəmədə öz xeyrinə olacaq qalibiyyət düşündüyü halda əksini görüb. Belə ki, Göyçayın məhkəmə hakimi İbrahim Fəttayev xanıma 65.000 manat təzminat qoyub ki, qarşı tərəfə ödəməlisən. Lakin xanımın orada itirdiyi illər və o torpaqdan Yadigar Şirinovun götürmüş olduğu xeyir qətiyyən nəzərə alınmayıb. İndi xanım illərdir ki, məhkəmələrdə sürünür, amma heç bir nəticə yoxdur. Aidiyyatlı qurumların ora baxış keçirməsi və xanımın özünün qarşı tərəfə qoymuş olduğu təzminat isə məhkəmə sədri tərəfindən qəbul edilməyib. Əksinə, xanım baskılara məruz qalır, uzanan məhkəmə prosesi xanımın ziyanına işləyir. Nəzərinizə çatdıraq ki, Elza Xəlilovanın oğlu 44 günlük müharibə iştirakçısıdır ki, o Qarabağ torpaqlarının alınması uğrunda mübarizə aparıb. İgidimiz Qarabağı alıb, amma öz torpağını olasan ki, bunu görməyəsən. Fakt, qarşı tərəfi elə bil ki, körpə uşaqdır, İbrahim müəllim də onun başını sığallayır. Belə, mən də danışmağa qoymur. İndi kimə müraciət etmək istəyirsiniz? Mən prezidentimə müraciət edirəm, mən vitse-prezidenti Mehriban xanıma müraciət edirəm. Bu boyda haqsızlıq ola bilməz. Ağaçları qurudub, hamısını qurudub. Ona baxan yoxdur. Gətirib 1 manatlıq ağac əkib ora, 1 manatlıq heyva ağacı əkib. Sən gibrit yazmısan ora 800 dənə. Nətər sən heyva ağacını gətirib əhmisən ora, sən 80 manat. Gördüm ki, orada başqa bağın şəklini çəkib. Bəli, ədliyyədən gələndə dedilər ki, ədliyyə müraciət etmək lazım ki, dəyərlənmə gəlsin. Məndən 600 manat tələb elədilər ki, vəkil mənə dedi ki, sən niyə verməlisən ki, onlar özləri verməlidirlər. Nəysə, bir dənə vəkili onun, nə bilim, biraz çox bilmişdi da, başqa bir bağının şəklini çəkib, atıblar ədliyyə. Heç ədliyyədən də gələn olmayıb. Elə onu dəyərləndirmə eləyib göndəriblər məhkəməyə. Biz də məhkəmə olanda, mənim vəkilim durdu, dedi ki, axı o bağ deyil, qayıdıb onun vəkili deyir ki, nə fərqi var ki, bağdır da, o olmasın, bu olsun, fərqi var. Yəni, mənim bağımın
qurumuş ağacların qoyub başqa bağın yaşıllaşırsa əlbəttə ora dəyəri çox qoyacaqlar. Belə oldu söhbət. Fakt İbrahim müəllim də onun tərəfindədir, iş bir tərəfli gedir. Burada mənim hesabım, bütün sənət mənim hesabıma ola. Bu adamın hesabında heç bir şey yoxdur. Bir ilin torpaq pulusu, su pulusu da yoxdur adında çekində. Amma mənə 65 min kəsdirmək istəyir ki, mən bundan alacam və salam. Çox sağ olun. Deyəsən. Fakt, qarşı tərəfi elə bir ki, körpə uşaqdır, İbrahim müəllim də onun başını sığallayır. Belə, mən də danışmam.